Təkir sən? Sualımız belədir ki, sizcə Azərbaycanda niyə daha çox oğlanlar qızlara yaxınlaşır, tanış olmaq üçün? میگه که چرا مثلا اینجوریه که پسرها بیشتر به دخترها پیشنهاد دوستی و این چیزا میدن؟ ما تو البته ما مسلمانی تو دین ما که اینجوری زن یه حیا و حرمت خاصی داره. دیگه بیزین دینیمیزه بزرگ که بیز مسلمان هک آروات دا بیر حیا وارده بیر حجب و حیا وارده بودی که آروات گدنمز هشفق بودن اغلانا پیشنهاد داره مثلا گه یولا شلاغ یا بزرگ زد دا آره بگود بیشتر پسرا میدن سمت دخترا و حیایی که دخترا دارن اجازه بهشون نمیده دی بودی که بو حیادی که قزلار حیاسی دی که گویمور گدرلر اوغلانا بر پیشنهاد دارن اونا گیرادی که اوغلانلر همیشه پیش قدم دی گدرلر پیشنهاد ورلر قزا بونا گیرادی oldu sağ ol sağ ol sağ ol bilmirəm ümumiyyətlə sənə yaxınlaşan qız olub indiyə qədər xeyr sən neçəsinə yaxınlaşmısan xeyr heç yaxınlaşmamısan Sağ ol. Qızlar tanır da yəqin. Səbəb budur. Səncə oğlanlar utanmır işlə. Ay oğlan elə hərəkətini eləyir, tanmır da. Sağ ol. Sən nə sən? Bizim mentalitetə xasdır olan. Biz müsəlman ölkəsi, bu qanunlar sizə səbəb müsəlmançılıqdır. Bəli, müsəlmançılıqdır. Başqa səbəb görmürsən? Yox. Amma son zamanlar faizlə baxanda biraz dəyişib. Qızlar artıq yaxınlaşmaq özünə, yəni ayıb bilmir, pis baxmır. Görsünüz nə cümlədir? Dövrən dəyişir, həyat dəyişir, düzdür. Yəni yeniliklər, yəni əvvəlki mühit deyil ki, indi Azərbaycanda, tam ayrı dövrdür. Ona görə, amma ki, bizim mentalitetimiz var, özümüzdə pas olan ənənələr var, ona görə də oğlanlar yaxınlaşmalıdır, biz yaxınlaşmalıdır. Çox sağ ol. Bizə adət o. Harada gəlib bu adət? Nə bilim, yəqin qədimdən, dədə-babadan. Sizcə düzgündür bu? Hə. Ədalətsizlik deyil siz? Yox. Pək hansısa qızın oğlana xoş gəlir? Yox, olmamalıdır. Sağ olun. Yalandır. Yalandır. Çox sağ olun. Nə, dəqiqə nə? Sən, ümumiyyətlə, sənə yaxınlaşan olub qızlardan? Yox. Niyə? Niyə? Özün yaxınlaşmışsan hansısa qızlar? Çox qızlar qızlar. Oldu, sağ ol. Adət ənənədir, belə bir şey. Adət ənənədir. Haradan gəlib bu adət ənənə? Bu Nuhayəm qədimdən. Köhnə fundamental adət ənənədir. Yoxsa sizdə səbəb nədir? Məsələn, biz ruslarla da eyni qanunlarla yaşamışıq. Başqa, nə olsun rus qanunlar? Sən mədəniyyətin başqa, onların mədəniyyəti başqa. Bizim mədəniyyət deyəndə, hansı mədəniyyətdir bizdə? Bizdə ən müasir İslam mədəniyyəti. Ya, İslam deyəndə, İslamdan əvvəl də belə olubdur Azərbaycanda. Azərbaycanda qədim İslam dövlətlərinin ən qədimlərindən biri olubdur. Ən qədimlərindən deyil axı. Hə? Ən qədimlərindən deyil. Xanlıqlar olub, ən qədimlərdən də Azərbaycan. Sən, bizim tarixçilər onu yaxşı araşdıra bilmir. Çox sağ ol. Ədə, bu çoxdandan belə idi. İndi qızlar başlayıb. Ay, bala, zəmanəmiz dəyişib. İndi qız oğlanın dalından yürür, oğlan da qızın dalından yox. Sizdə səbəb nədir bəs belə dəyişib? Səbəb zəmanəmiz. Sağ ol. Oğlanlar qızlara yaxınlaşır. Məncə, mentalitet belə olub, dəyəmi şey, Azərbaycanda. Bizdə Avropalı fərqli olaraq. İzləyəm. Sizcə biz düzəlirik, yoxsa Avropalılar? Biz əlbəttə ki, Avropalılar. Onda niyə biz Avropadan o qədər geri qalmışıq? Əgər biz düzüysək. Yəyə qalmışsın, onlar qabağa geyiblər, yəni yaxşı deyil ki onlar dedi. Düşünürsən, onlar bizdən pis vəziyyətlərdir. Baxır şeyə də, yəni biz əsas odur ki, bizim mentalitetimiz adımız yerindədir. Çox sağ ol. Nə biləm, valla, sual qəribə gəldi biraz. Ümumiyyətlə, sənə yaxınlaşan qız olub indiyə qədər. Qızlar yaxınlaşmır. Sən neçə qıza yaxınlaşmışsan? Mən tanımadığım qıza yaxınlaşmıyam. Necə yəni tanımadın? Tanımadın qıza yaxınlaşmıyam. Qızın yaxınlaşıb bəlkə... tanımaq lazımdır. Bəli. Hansısa qıza xoşun gəlir, düzdür. Ona yaxınlaşıb tanış olmaq lazımdır. Əgər belə yaxınlıq varsa, duaxşı hansısa bir yerdə bərabər olsansa, dərslə ardısa ola bilər. Ancaq belə yoldan keçən hər qıza yaxınlaşmaq düzgün deyil. Çox sağ olun. Niyə? Əvvəldən belə olub da. Həmişə də belə gedər düşünürsən? Məncə dəyişəcək. Dəyişəcək, bir baxda qızlarından olanlar. İndi elə olub ki, valla çoxu qızlar olanlara patro deyirik, baxırsan ki, göz qaş hərəkətdən. Amma gedib yaxındaysan, deyirlər ki, mən elədiyim deyir. O ki, qabaqdan gəlmiş şeylər. Çox sağ ol.